Ukrayna Facility programı çərçivəsində 2024-cü ildə Avropa İttifaqından 16 milyard avro alacağını gözləyir. RTV AP-yə istinadən xəbər verir ki, bu barədə Ukraynanın baş naziri Denis Şmıqal bildirib. Bu il 16 milyard avro alacağımızı gözləyirik deyə Şmıqal sosial şəbəkələrdə yazıb. Bundan əvvəl Volodymyr Zelenski Avropa İttifaqının Ukrayna ordusu ilə döyüş sursatları ilə bağlı problemlərdə ittiham eləyib və bunu Avropa üçün biabırçılıq adlandırıb.